Leyliyəm. Dedilər ki, qızın xaricdə nə işi var? Amma mən yolumdan dönmədim və Berlində marketinq ixtisasına qəbul aldım. Mən Leyliyəm. Dedilər ki, humanitar elmləri çox çətindir, bacarmazsan. Amma mən geri çəkilmədim və Humboldt Universitetinin British və American Studies ixtisasına qəbul aldım. Mən Leyliyəm. Dedilər ki, fəlsəfə peşəsində gələcək yoxdur. Amma mən məqsəd qoydum və Regensburg Universitetindən fəlsəfə sahəsi üzrə qəbul aldım. Mən Leyliyəm. Dedilər bu işi bacarmazsan. Amma mən çox çalışdım və Köln Universitetinin hüquq ixtisasına qəbul oldum. Mən Liliyəm. Dedilər ki, siyasət qadınlar üçün deyil. Amma mən öz yolumu seçdim və Köln Universitetindən Beynəlxalq Münasibətlər fakültəsindən qəbul aldım. Mən Liliyəm. Dedilər ki, proqramlaşdırma oğlan üçündür. Amma mən davam etdim və Magdeburg Universitetindən kompüter elmlər üzrə qəbul aldım. Mən Leyliyəm. Səsim çıxmasın dedilər, amma mən oxudum. Berlində Şərq Universitetində tibbə qəbul oldum. Mən inandım. Mən bacardım. Mən məqsədliyəm. Mən azadam. Mən qorxmadım. Mən sübut etdim. Mən azadam. Mən qadınam. Qadınlar günümüz mübarək. Mən qadınam. Qadınlar günümüz mübarək. Mən qadınam. Qadınlar bayramınız mübarək. Mən qadınam. Qadınlar günümüz mübarək. Mən qadınam. Qadınlar günümüz mübarək. Qadınlar günümüz mübarək olsun. Qadınlar günümüz mübarək.